İnsan xidmət mərkəzləri 10 ildir fəaliyyət göstərir, ancaq bu 10 ilin elə ilk dönəmindən bu mərkəzlər xalqımızın, vətəndaşlarımızın rahat, belə deyək, özlərini çox məmnun hesab etdiyi, zövqlə, belə deyək, dizayn edilmiş bir məkana çevrilmişdir və çox qısa müddət ərzində Asan Xidmət Mərkəzinin əməkdaşları həm dövlət xidmətlərinin göstərilməsi, həm innovasiyaların tətbiqi, sosial layihələr, gənclərlə iş, elektronlaşma bu istiqamətdə yüksək standartlar müəyyən etmişlər və yeni nailiyyətlər əldə etmişlər. Dövlət Miqrasiya Xidməti Asan Xidmət mərkəzlərlə sıx əməkdaşlıq edən bir qurumdur. Belə ki, 24 asan xidmət mərkəzlərində Dövlət Miqrasiya Xidmətinin əməkdaşları da fəaliyyət göstərir və mən hesab edirəm ki, həmçinin bizim əməkdaşlar da bu əlamətlər günü özlərinə yaxın bir gün hesab edirlər və bu baxımdan mən bütün Dövlət Miqrasiya Xidmətinin kollektivi adından bu əlamətlər hadisə və gün münasibəti ilə bütün kollektivi təbrik edirəm və onlara Cənab Prezidentin vətəndaşlarımıza dövlət xidmətlərinin göstərilməsi ilə bağlı müəyyən etdiyi yüksək standartları daim deməli təmin etməyi, daim bu sahədə uğurlar əldə etməyi arzulayırıq. Vətəndaşların sayılarının çoxluğundan, onların əhvallarından, müraciətdə qaldırılan məsələlərin mürəkkəbliyindən asılı olmayaraq həmişə təmkinlə, yüksək etik davranış qaydalarına riayət etməklə, xoş əhval ruhiyyə ilə, gülərizlə vətəndaşlarımıza xidmətlər göstərirlər və təbii ki, bu da bizi sevindirir və biz bu xidmətin fəaliyyətinin daha da genişlənməsini, yeni-yeni uğurlar qazanmasını və dövlətimizin, ölkəmizin gələcək inkişafında daha aktiv tövbə vermələrini arzulayırıq.